Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Prezidentə, hörmətli Mehriban xanıma, Səhiyyə naziri Oqtay Şirəliyevə müraciət eləmişəm ki, bax indi bu dəqiqə hal-hazırda eşidib mən də gəlmişəm. Anamın vəziyyəti hal-hazırda pisdir. Bayaqdan şəkəri düşür, şəkəri qalxır. Ürəyin ağrısı bir tərəfdən tutur, böyrəyin bir tərəfdən tutur. İndi xahiş edirəm, anam da indi mənə çağırıb gəlmişəm bura. İndi anama bir ana indi nətər oldum. Sənə heç gəlib bu bir ayda səni yoxlayırlar. Heç gəlib bir kəlmə bir kəlmə gəlib səndən ağamın baş həkimi Ələsgərov İlxan Sədrəddinoğlu gəlib bir şey soruşub. İndi mən buna gəlməcün müraciət edirəm ki, Azərbaycan Respublikasının prezidentinə, cənab prezidentə mən müraciət edirəm ki, biz Qurbanov Xəzəngül Qasay qızı Bərdə rayonunda 866 nömrəli qəsəbədə bina 13 mənzil 30-da yaşayır. Ağdam rayon məcburi köçkünüyük. Şəhid ailəsiyik. Deməli biz bir ayda gənə də şikayət edirik ki, hal-hazırda 1 il 6 ayda bizə aparat veriblər. Onun çöpünü 2 dəfə veriblər, 1 il 6 ay müddət. Ondan sonra verməyiblər. Getmişik Ağdamın baş həkimi Ələsgərov Elxan Sədrəddin oğlunun yanına ki, bizə aparat verir, deyir, bizə hökumət vermir. Qardaşıma da deyir ki, nə deyib sənə? Deyir, deyir, kimə deyirsən, deyir. Deyir, deyirəm, söhbə deyir, get, kimə deyirsən. Deyir, səndən gedib şikayət edəcəm, kimə? Prezidentə deyir, get, kimə deyirsən, deyir. Hə, deyir, get, kimə, əlimə ara çatır, get, bura deyir. İndi hal-hazırda gəlmişəm, anamın vəziyyəti pisdir. İndi biz bununla iki dəfədir, video çıxış eləmişik, kanallarda da göstəriblər. Ağdamın başçısına, Vaqif Həsənovada müraciət etmişik ki, Vaqif müəllim, cənab başçı, bizim şikayətlərimizə, yəni siz də diqqət alasınız, Ələsgərov Elxanın öz başçılığında siz də bir son verəsiniz və bizlə bir, siz də bir başçı kimi, Ağdamın başçısı kimi bizlə maraqlanasınız. İndi hal-hazırda Ağdamın başçısı Vaqif müəllim deməli bizlə maraqlanmır, heç o da bizim şikayətlərimizə əhəmiyyət vermir. İndi hal-hazırda onun vəziyyəti pisdir. Demək, şəkər aparatı vermirlər, bunun çöpünü vermirlər. İndi yaxşı, bunun Ağdam balansəsində, Ağdam səhiyyəsində Ələsgərov Elxan niyə bir dənə maşın yolluyub, niyə bir dəfə təhrib eləmir ki, gəl orada sizi bir böyrəyini yoxlayam, ürəyin iki dəfə gizli infarkt keçmişsən, bir sizin ürəyinizi yoxlayam, bir sizin ümumiyyətcə malinə malicə elətdirəm. Heç ana, bir dəfə sənə bir, bu neçə evdə bir dəfə gəlibdir, nəyəsə bir təhrib eləyib ki, gəl sənə bir dəfə hökumət hesabına malicə elətdirək. Yox, yox. Yəni, indi siz buradan kimə müraciət edirsən? Cənab prezidentə, Mehriban xanım, Oqtay Şirəliyevə, Ağdamın başçısı, icra başçısı Vaqif Həsənova nə müraciət edirsən? Sənin şikayətlərinə baxır, baxmır. Ona da müraciət edirəm, amma hələlik heç bir... Video vasitəsilə iki dəfə müraciət edəmsən? İki dəfə müraciət edəmsən? Bura bax, kameraya. İki dəfə müraciət edəmsən ki, Vaqif Həsənova, Ağdam icra başçısına ki... Edəmsəm, amma... Cavab görmürsən. Özünlə qəbulla gedə bilmirsən, də xəstəsən. Yox, gedə bilmirəm. İndi buzdan gənə də biz... Üç dəfə də operasiya olmuşsun. Gənə də mən buradan devlət orqanlarına bildirirəm ki, biz şəhid ailəsinə, nə cənab prezidentə də müraciət eləmişik, yox da Şirəliyevə də müraciət eləmişik, Səhiyyə naziri, Mehriban xanıma da müraciət eləsək də, bizi deməli, çəkilişləri YouTube vasitəsində də versək də, hələ də Ağdamın icra başçısı Vaqif Həsənov heç bir dəfə maraqlanmır. Ki görüm, mənim bu sakinim, məcburu köşkünüm nədir, dərdir. Heç Ağdamın icra başçısı da maraqlanmır, nə Ağdamın səhiyyəsinin baş həkim Ələsgərov Elxan Sədrəddin oğluna maraqlanmır. Hal-hazırda indi vəziyyəti pisdir. Bayaqdan şəkərin ölçülür, böyrəyində daş tərbənir, ürəyin ağrısı oradan tutub. Gənə də biz burdan müraciət edirik ki, bir Azərbaycan vətəndaşına... Ürəyimin birində iki dənə qara daş var. Birində də ikisi var. Birində də onun da altından... Ona bax danış. Kista var. Hə.